Milli Hidrometeorologiya Xidməti fevralın 21-nə gözlənilən hava proqnozunu açıqlayıb. Bildirilib ki, sabah Bakı və Absheron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı gözlənilir. Gün ərzində bəzi yerlərdə fasadələrlə yağışlı olacağı ehtimalı var. Gecə və səhər zəyif duman olacaq. Mülayim şimal şəküləcəcək. Havanın temperaturu gecə 3-5 dərəcə isti, gündüz 5-7 dərəcə isti olacaq. Atmosfer təzyiqi 769 mm cıvə sütunundan 771 mm cıvə sütununa yüksələcək. Nisbi tutubət 75-85% olacaq. Azərbaycanın əksər rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və axşam bəzi dağlıq və dağətəyi rayonlarda ara bir yağışlı olacağı, qar yağacağı ehtimalı var. Ara bir duman olacaq, mülayim şək küləyi esəcək. Havanın temperaturu gecə 16 dərəcə isti, gündüz 6-10 dərəcə isti. Dağlarda gecə 5-10 dərəcə aşağıda, gündüz 3 dərəcə aşağıdan 2 dərəcəyə də istil olacaq.